İtalya'da Mart'ın 13'ünde Sutka Erzin'de 250 nefer yeni tipli koronavirüs hastalığından dünyasını değişip. Mülki Müdafiye Departamentinin rehberi Angelo Borrelli'nin sözlerine esasen hastalık baş kaldırandan beri ümumilikte 1266 nefer dünyasını değişip. İtalya koronavirüs 2019'a yoluxmuş şəxslərin ümumi sayı 17.660 nəfərə çatıb. Hal-hazırda onlardan 1439 nəfəri sağalarak evlərinə buraxılıb, deyə Borrelli bildirib. O, qeyd edib ki, ölənlərin orta yaşı 80-dən çoxdur.